Hər vaxtınız xeyir mənim Instagram sevən izləyicilərim. Siz Insta News verilişinə baxırsınız. Instagramda baş verən bütün yeniliklərlə sizi mən, Sabina tanış edəcəm. Yeni il yaxınlaşdıqca hamı Şaxta babanın gəlişini gözləyir. Lakin bir insanın yanına o nədənsə vaxtından tez gəldi. Söhbət tanımış DJ Çinadan gəlir. O Instagram səhifəsində belə bir şəkil paylaşdı. Hər zaman təəccübləndirmək xoşlayan DJ maraqlı Şaxta babayla şəkil paylaşıb. Həmin şəkilin altında isə ölkənin ən pis Şaxta babası bugün yanıma qonaq gəldi yazaraq rəy bildirdi. Görürsünüz də bəzən bu cür hallar da baş verir. Ölkənin ən tanımış DJ-nin yanına ən pis Şaxta baba qonaq gəlir. Maraqlıdır, bu məsələ necə qurtardı? Öyrənib sizə də mütləq xəbər verərəm. Hələlik isə number one DJ və Bad Santa mənim ürəyimi qazandı. Sevgi Dolu xanımdan söhbət eləyək. Niyə Sevgi Dolu? Çünki onun soyadı belə tələb eləyir. Növbəti insta qonağım İfaçı Natavan Həbibi olacaq. İfaçı Instagram səhifəsindən bu dəfə təbrik vasitəsi kimi istifadə elədi. Həmin video çarxı isə sizə təqdim edirəm. Təbrik isə onun dostunun balaca balasının ad günü ilə bağlıdır. Bəli, məhz bu şirin oğlan öz ad gününü qeyd elədi və yəqin özünüz başa düşdünüz bunu hansı mahnının sədaları altında elədi. Nata, balaca fanatın böyüyür ha. Təbii ki, balaca balanı mən də təbrik eləyib öz musiqili ürəyimi göndərdim. Instagramda hər zaman fəal olan xanım bugünkü Instagramda yer aldı. Söhbət cazibədar xanım Nigar Cəmaldan gedir. Onun Instagramda yüklədiyi video çarxı sizə təqdim edirəm. Gördüyünüz kimi İfaçı xanım tədbirdə gözəl vaxt keçirir. Yanında isə hətta tanınmış İfaçı Abbas Bağırovu da görə bilərik. Düşünürəm ki, çox maraqlı söhbətlər baş tutub getmişdi. Necə deyərlər, gözəl istirahətlər arzu edərək öz ürəyimi onlara göndərdim. Son olaraq İnsan News'a pozitivliyi qataq və bunu əlbəttə lap uzaq yeni ulduz müsabiqəsindən tanınan ifaçı İlhamiyyə Qasımova elədi. Deyirsən, xanım liftə gedərkən əhvalı yaman yaxşı idi və məhz bu səbəbdən lift look deyilən bir selfie çəkmək fikrinə düşdü. Qeyd edim ki, çox gözəl gülüşü var. Düşündüm, bundan artıq nə ola bilər? Elə bu an qarşıma belə bir şəkil çəkdi. Xanım ifaçının yanında heç özüm də bilmirəm, hardan Çingiz Mustafayev peydə oldu. Onun simasından başa düşdüm ki, Çingiz heç özü də başa düşmür, həmin an nələr baş verirdi. İlhamə xanımsa elə gülməyi davam edirdi. Məhz buna görə pozitiv dostlar əlbəttə mənim ürəyimi qazandılar. Bugünlük bu qədər. Siz Insta News verilişinə baxırdınız. Instagramda baş verənləri qaçırmaq istəmirsinizsə, o zaman bizi qaçırmayın. Hələlik!